Açıldı hazır. Wi-Fi açıldı ha. Samirin Wi-Fi açıldı. Mən də açmışam. Vaxtdan sonra sənin internetin yarıda qalır. Nə deyim, söndürüm indi canını. Eski keçirdə o birisi Wi-Fi. Keçirdə bilmirsin. Wi-Fi var ki. Yoxsa sənin Wi-Fi. Yoxdur axı, onun üstündə. Ha, vəsə, hala. Dostlar, çoxlu-çoxlu paylaşım edin. Gözürük ki, İlham Əliyev gəlsin. Azər, o yuxarıda snayperlərə baxın. Ana. Ən yuxarıda, binanın yuxarısında. Qara maskalı. Elə olacaq da 20 dənə, 20-30 dənə dövlət başçısı idi. Necə olmalı idi? Yəni İlham Əliyev vot-vot gəlməlidir bura. Azərbaycan İlhamın vaxtıdır, gələn vaxtı, konkret gələn vaxtı. Gəlsin, gəlsin. Bunu belə verəcək. Gəlsin, ürəyimiz doludur. Doludur, ha, doludur. Gəlsin. Lazımdır, Samir çatdıraq da. Əlbəttə ki, mütləq. Mütləq. Çatdırmaq lazımdır. Çıxışda da gözləyirik onu, onsuz da bizə bir problem yoxdur. Daha Ata Abdullayev bağacada qoysa, xeyri yoxdur. Buradayıq. Hava limanına qədər onu qovarıq. Çünki o bizim ölkəmizin insanlarını məcburiyyət qarşısında saxlayıb ölkədən qovur. O qədər insanın qanına əli bax. Gözə, gözə, gözə. Yox, bəylər deyil. Bəylər deyil, yox, bəylər. Beş dəqiqədən sonra İlham Əliyevin konferansı başlamalıdır, belə gəlib çıxmayın. Ya bu Qazaxıstan tərəfi. Hə? Qazaxıstan. Çəkməsdə o tərəflər. Hə, Qazaxıstan. Çıxışam o yandan olacaq ha, fikir verin. Diqqətən fikir verin. Maşınlar gəlir o tərəfdən çıxır bax. Aha. Giriş burdan da çıxış o yandan. Çıxış o yandan da. İndi yəqin ki fikir verin. Bax qaranlıq düşmür Azər. Ya ya. Dostlar, yazın görün, normalini görsənir, hər şey yoxsa yox. Gələn kim azı başlıq düşürüm ağa. Obslar yoxdur. Gəlirlər, onlar da gəlirlər bu dəqiqə. Evet, gəlirlər sənə. Sınaqdaşlarımız... Hər normal yer tapdıq, başqa bundan başqa yer. Emin, gəldin xəyal. Gəlir burdan, o belə vurur, gedir qapının ağzına. O qapı nədə? Aha. Canlıya çıxıb, sən? Aha. Bu da azər danışır. Necə var bana? 78. Sənə canlaşmışsan? 5-4. Hə? 50 məhziyə, 1 lira. Görsətmirəm. Çeylə paylaşırsa məndən. Yəni səndən paylaşır. Hər şey əladır. Dilqəm təşəkkür, yaxşıdır. Dostlar, çoxlu-çoxlu paylaşımlar eləyin. İndi də İlham Əliyev gələcək, şüarlar səsləndirəcək. Yəni
Sami, bu iki adıma fikir ver. Ha? Bu iki adıma fikir ver. Niyə gəliblər? Can, baxın görün, bəylər deyə qabaqda. Ya, ya, ya. Ya, boşdur. Hansı iki adam? Gəldilər. Bura baxırdılar. Hansı iki adam? Bunlar da. Polisdir de. Hələ 40 dəqiqə var toplasın. Hələ 40 dəqiqə var, hələ İlham Əliyev gəlməyib. Hələ İlham Əliyev gəlib çıxa bilmir. Ha. Yəni... Salamlar. Salamlar. Xudayar gəlir. Azərbaycanlılardı. Xudayar gəlir. Millətin qanını çən gəlir. Bəli. Elə demək lazımdır. Bəli. Milləti yaltaqlığa, şərəfsizliyə, atasını qoyduğu yolu davam etdirən gəlir. Milləti alçaqlığa öyrədən gəlir. İloş gəlir. Ona nə yazılıb? Hilton City. Hilton City, Byron of. Yəni bu insan gördün nədir, laqeyd ki, tədbirə də keçəcək axırdayı. Baxı gələr, burdan buralar. İnandığım səni, Azər, bizim o otelin qabağında gözləyirlər bəlkə. Sağ ol Seyran bəy, sağ ol. Hələ biz İlhamın gəlməyini gözləyirik, hələ özümüzü ona saxlamışıq. Daha ondan sonra polis tutar, nə olar, heç bir şey. Heç kim tutan deyil, burada sən üçün Azərbaycan deyilək. Yəqin ki, olmazsa Azər, yəni sən həddəmizi götürüb keçən dəfə kimi 4 saat yoxlayacaqlar da. O yoxlasın da burada. Kontrol, yəni keçən dəfə Ata Abdullayevin yaltaqlığı və suqalığı nəticəsində. Satqınlığı nəticəsində. Bağışlayın. O kim idi? Hı, bu da deyil. Elə bildim, mehribandır. Mən İlham Əliyevim, bilə necə deyirlər. Hiss edirsənmi? Gələndə onu hiss edəcək. O, biz onun gəlişini hiss edəcək, dostlar. Yəni, çoxlu-çoxlu paylaşın. Da İlham Əliyev qarşılayacaq. Yəni, gəlib Almanya'ya. Biz onu Almanya'da qarşılayacaq, inşallah. Həla, hamı gözləyir. Hamı gözləyir səbirsizliklə. Səbirsizliklə, ha. Zəhrəma ara qalasan, Xudayar. Gəl, çıx da. Ha, gözləməkdən da ürəyimiz patladı ki. Ay, sən laf belə çox darıxmısan, ha, deyəsən. Sən laf çox darıxmısan, deyəsən. İllərdir görmürəm onu, 4 ildir onun murdasını görürəm. Arada bir Mərdəşən yolu keçəndə görürüm. Bütün yolları bağlayırdılar. Utanmır da, adamda utanma yoxdur ki, o öz məntəqəsində Məmədanlarda bulletin gəzdirirlər, saxtakarlıq edirlər. Heç onun özünə belə məzahir hörmət qoymur ki. Yəni məzarı iki yerinə saymır da bunu. Öz xanımı ilə, öz ailəsi ilə səs verir və ona belə hörmət eləmirlər, ha. Orada belə saxtakarlıq edirlər. Nədir, nədir? Nigar adında birini orada soxuşdurublar, deputat təyin edirlər. Biabırçılıqdır da bu. Yəni bir İlham Əliyevin Nigara güc çatmır da. Nədirlər, nədirlər? Allahdan da qorxmurlar bunlar. Salam millət. Necəsin? Hamı yaxşıdır. Aha, gözünə. Ha. Yəni bu gün kim gəldi? Bu maşın bu. Ya. Bu. Bu da bu. Allah sənə qurban, bu leş gəlib çıxmadı. Yaponiya. Artıq konfransın başlamağına 38 dəqiqə qalıb. Razı. Bu gəlib əvvəlcədən biz gecikmişik. Möhtərəm Xudayarımızı gözləyirik. Ata Abdullayevin atasını. Təşəkkür, təşəkkür Seyran bəy. Sən adam adı çəkdən onu. Yəni burada
Təqribən az neçə dövlət başçısı gələr bura? 20-30-dan. Ən azından 20-30-dan çox, bəlkə çox olar ki, dövlət başçısı var. Ona bu cür təhlükəsizlik tədbirləri görülüb. Yəni bu heç də Xudayar görə deyil. İnandırım ki, Xudayar gəlsə də heç bu cür təhlükəsizlik tədbirləri görünməzdi. Amma 17-30-18-15 45 dəqiqə Paşinyanla görüşəcəm. 45 dəqiqə nə danışacaq? Bu illərdir bunlar 45 dəqiqə yeyəcə danışırlar. Vuracaq atası Buran kafe restoranı var eləmi? Onlar oturub yeyişməyə gəlin. Yox, indi içəridə olan Ermənistanın ex-prezidenti Koçaryan. Sən canlını Koçaryan. O sərfə verirsən. Bu kimi gözəl görmür axı. Bizimkilər boş. Mən görmürəm nə bir onu. Ola bilməz. Hanı? 108 nəfər. Yenilə də 108 nəfər adam baxır. Hardan yenilə? Hələ belə elə bir şey. Sabu. Biz kimi bugün Almaniyanın Münxen şəhərində təhlükəsizliyin yığıncaq. Nə ilə gəlir, yəni bilmək olmur, yəni. Qorxudan yox, gəlib, azadlıb. Artıq burada da otelin qabağına Mehriban xanımı, Mehribanı, Leylanı girəndə gördük. Yəni bizim pullarımızı gəlmiş də bura xərcləməyə, sizin, mənim, hamımızın pullarına gəlmiş də bura xərcləməyə. Yəni hamımız süfrək. Bəlkə azdan çoxdan nəsə. İndi də gözləyirik ki, ola bilər, arxada bağajlarda gəlir, ola bilər, amma düşəndə görəcək də. Bəlkəm də. Bəlkəm də yəni. Bəlkəm də. İnşallah ki, həyatda sonsuz deyilən bir şey yox. Orada olar Allah kömək. Hal-hazırda gözləyirik. Bu sandığını gedir. Yəni, Azərbaycanda olacaq xərcləməyə yer tapmır bu adam. Münihində nə bilim, bir otel alsın. Qardaş, hasusə qalasan, qardaş. Xəyal, sən otel təqə gedirəm, mən otel təqə gedirəm. Bilmirəm, mən hansıza qulaq asam. Gəlir Xudayar. Yoxuş soyuq. Ha? Qardaş, elə gözləyirik ki, ata əskərlikdən... Bir gələn oğlun belə gözləmir yəni. Oğlunu belə gözləmir. İnşallah gəl, çıxar. Allah onu öldürməsə ki, sözümüzü deyək, sonra mı öldürsün? Yaponiya maşınları gəldi. Korunlar. Məni görürüm İlham Əliyev, korona virüsündən yolu qarşı. Bir də Azər Kazımzadı kesib qarqışa. Ya başqa variant yoxdur, yəni keçib Azər Kazımzadı qarqışa. Yəni Azər tənqidi fikirlərin bitdi deyəsən, yəni keçmişsən. Bu mühafizəni də çək, necə təhlükəsizdir. Yəni görə bilərsiniz. Snayperlərini yanıb keçəyin. O snayperlərin yerini olsaydın birinci İlham Əliyevə qoyardım. Bu hamısı mühafizəçilərdir. Snayperlərdir. Amma heyf ki, çağırı bıraxmırlar. Yəni, əz örmətli həm vətənlər. Qarda da abidə bloqdur. Yəni, bu insan gör nə tədə laqeyddir ki, Qarabağ məsələsi həllir. Yəni, bu insan tələsməlidir ki, öz vətəninin bir nömrəli problemini həll etmək üçün tez gəlsin, can atsın. Bu insan heç bir şey vecinə deyil. Ailəvi gəlib, buradan sonra Allah bilə yiyib içməyə gedəcək, hara gedəcək. Yəni, bu Qarabağ məsələsini həll etmək üçün, bu ata Abdullayevi nə inirdə gətirib? Hə, Azər? Başlayacaq indi Ata Abdullayev Paşinyana yalvarmaq. Yəqin Ata Abdullayevin atası deyil, Paşinyanın Həməliyev. Paşinyanın yerinə otuzduran Bəxtiyar Hacıyevin səslərini uğurlatdırır İlham Əliyev. Yəni, bunun başqa bir adı yoxdur. Amma Ata Abdullayev onu müşahidə edir. Yəni, bu ölkə adına, zarafat hər şey bir kənar, bu ölkə adına böyük bir biabırçılıqdır ki, ölkənin başçısını bir debil müşahidə edir. İddialacuz, satqın. Müşahidə edir, yəni başqa adı var. Şərəflini şərəfli insan. Deyəkər... Bəlkə də razılaşarsın mənə fikrimdən. Müdafiə eləyər, şərəfsizdə, şərəfsizdə. Bunun sifətinə bax, bunun murcasına bax. Bir adamın ki, padelniki Ata Abdullayev ola. De, görsən nə gündəksən ki, padelniki Ata Abdullayevdə, hə? Şimdi ki, bu insana nə deyəsən? Su gətirirlər, sağ olsunlar. Bizə gətirirlər, yoxsa? Ya, bizə gətirmirlər. Yəni, onu gətirirlər ki,
İlham keçən atıcıl arxasında daha bura gəlməsin. Beziblər bunlar da İlhamın əlində. Bu insanı başa salmaqdan beziblər. Avropa şurasında bu insanı başa sala bilmədi bir şey ki. Yapçılardan görək varmı burada? Ey yapçılar, ulu öndərimizin oğlu gəlir. Ulu soy. Kök sal baba, kökü kəssin məsin. Yəni 32 dəqiqə vaxt qalıb konfransın başlamağına. Bu insan hələ də gəlməyib. Bu hardadır, mənə başım çıxmır. 30 dəqiqə vaxtı var. Yox, yenə baxmır. Şakir bəy. Gəldi. Azərbaycan gəldi. Gəldi. Ana. Bu mühafizədir keçir. Mühafizədir gəlir. Kim idi? Dostlar çox paylaşın. Mühafizə gəldi. Paylaşın mühafizə gəldi. Bir dəqiqə İlham gəlir. Oo. Ana. Bu da deyil. O da. Yox bu deyil. Yox bu deyil. Bu debil qaradır. Hə. Qadırısı başqa millətdən. Zavidin saytına gir. Yox, bunlar haradansa başqa yerdir, bunlar qaradırlar. Ha. Bəlkə Kürdəmirdən dələ bunlar. Kürdəmirdən özür istəyirəm, yəni qara mənasında. Mən də onu deyirəm. Bəli, oğru, satqın, torpağımızı satan, xalqımızı talayan, torpağımızı talayan, millətimizə əzab, əziyyət verən. Qoca kaftar bəylər olmalıdır qabaq. Bəli. Biz onu həsrətlə gözləyirik. Yox, bu da deyil. Bu da deyil, nə oldu ya? Yəqin hər halda gəlib içəyir. Qayda yarım qalıb, nazını yarım qalıb, öldürür bu dərd məni, gəlib çıxır bu day. Millət necə baxır, millət necə baxır. Bizim millət... Çox gözəl millətdən qadan alım. Ancaq baxır, ancaq baxır qardaş. Sevirəm də bu milləti. Ancaq baxır. Olsun, eybi yox, olsun. Yəni... Olsun, təki baxsınlar. Mariflənmək də gözəl şeydir. Bu artıq neçənci dəfədir? Azər, bu neçənci görüşdür? İlham Əliyev keçirdi, amma heç bir xeyri yoxdur. Nə bilim, ya sayını itirmişim. Sayını itirmişim. Bəy, yanında qalıb sayını. Ya İlham əlbəttə rədd olsun, diktator. İnandırım sizi, yəni İlham Əliyev gəlində maşınların sayını görəcəksiniz. Nazlı, heç bir... Yasin abi yazıcı, maşında gecəyində də danışacaqsınız. Bir qrupa gəlir, bax. Etiyat o. Çox maşın olsa, yəni bizimkilərdir. Azərbaycan maşınları həqiqətən çoxdur. Aha, çox maşınlar. Çoxdur. Yaponiya 3 maşınla gəlir, bizimkilər gör neçə maşınca. Yəni. Biraz sən arxaya dur, çəkəndə Çox ehtimal ki, bu yaramazın maşını. Bu çox çox böyük ehtimal budur. Bəli. Gözlədən, bu gəl tutum onu, sür. Kalın. Azərbaycandır. İlham Əliyev! İstəfa! İlham Əliyev! İstəfa! İstəfa! İlham Əliyev! İstəfa! İlham Əliyev diktator! İlham Əliyev diktator! İstəfa! Yəni görün, yəni... Gəldi diktator! Gəldi. İlham Əliyev! Diktator İlham Əliyev! İstiklal ləğv elə İlham Əliyev! Rədd ol, get hakimiyyətdən! Biz demokrat istəyirik, demokratiya! Rədd ol, get! Sənin yerin bura deyil! İlham Əliyev! Rədd ol! Siyasi qapısları azad elə! Diktator! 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 Aliyev diktator! Aliyev diktator! Freyhka muhtarlı! Freyhad Orhan Bağışlı! Freyhad Əhmədli! Freyhad Bəhr Hüseynov! Freyhad Əhmədli!
İlham Əliyev! İlham! Bütün siyasi mərkəzlərdə də İlham Əliyev! Diktator! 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 İlham Əliyev! Diktator! Azadlı Bakıracan! Diktator! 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 Han demokratiya, ay İlham Əliyev! Ben jurnalistim! İlham Əliyev, Franco muhtarlı! Rədd ol, çıxır buradan! Azerbaycan diktatör yani. Ya. Okay. Und die sind Münchner oder wo sind sie her? Azerbaycan Ministerpräsident. Die sind Deutsche gerade oder sind die? Ja. Und sie sind wie viele? Eşk olsun size beyler, eşk olsun. Aliyev diktatör! Aliyev diktatör! Aliyev diktatör! Aliyev diktatör! Aliyev diktatör! Aliyev diktator! Aliyev diktator! Aliyev diktator! Şarabın olsun, çıktı baktıkla bakla! Çekerleri dinle! Çekerleri dinle İlham Əliyev! Davos'ta deyirdin, çekerleri dinleyeceğim, çık! Çık karakıya! Ben de sakta seçkileri geçirdin! Diktator! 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 Bayrağı çıkar! Bayrağı çıkar! Diktator! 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 Azerbaycan nişte demokrati! Mavi! Mavi! Azer! Tut bunu, tut bunu, tut bunu! İn Azerbaycan nişte demokrati! İn diktatura! İlham Əliyev diktator! İlham Əliyev diktator! Diktator! Rabir. Şarafsız eleme, çık zamanı kabağına. Sakta seçkilere yoktu. Gençleri dinle. İlham Əliyev. Dinle İlham Əliyev. Sakta seçkilerin lağbına İlham Əliyev. İlham Əliyev, fanın ol diktator. İlham Əliyev, diktator. Ama hamımız birer ha. Əliyev diktator. Ben onca girdi içeri uşağlar. Əliyev diktator. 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 Fərmli diktator, fərmli. Azərbaycan üçün premier prezident diktator. Familiya diktator, familiya prezident diktator. Vice prezident diktator, familiya diktator. Frau vice prezident diktator. Ales diktator, Ales! Ya Aliyev, prezident Azerbaycan. Geldi diktator. İlham Əliyev senin layaketin olsa, Avrupa'nın layaketini insanlarıyla görüşmeye cesaretin çatmaz. Senin yerin Şimali Koreya'dır. Hapishana, ne kar ya, hapishana. Sen ettiklerine ceza vermelisin. Aliyev şahidi. Söylesene. Bak Aliyev'e göre, gör ne kadar. O manitonun arkasından bakan da var da düzdür. Ne kadar insanın payeskarı ki Aliyev gelip Aliyev gör ne kadar insanın payeskarı ki Avrupa'nın her bir düzünde onun elinden kaçıp gelip burada azula gelip insanlar. Yani biz harada olmanın asıl olmayarak hemşe hakkımızı sizce. Fergi yok da kimliğinden asıl olmayarak.
Deyirsən demokratiya var Azərbaycanda. Hanı sənin demokratiyan? Demokratiya burdadır. Demokratiya mı burdadır? Burada demokratiya. Polislər heç bir problem yaratmırlar. Amma biz Azərbaycanda olsaydı indi polis bizi çoxdan döymüşdü. Ya da cibindən narkotik çıxmışdı. İlham Əliyev! Səni çıxdığın yerə qədər qovacaq! Münhendə sənin yerin yoxdur Əliyev! Ağır olsun sənə İlham Əliyev! Ağır olsun! Əliyev diktator! Dostlar, çoxlu-çoxlu paylaşma, hamısı görsün! Diktator! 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 Əfqan Muhtarını azad elə, Əliyev! Talibanı sənə azad elə! Fuad Əhmədini azad elə, Əliyev! Bütün siyasi məhbusları azad elə, Əliyev! Azərbaycanı özünü azad elə! Özün də rədd olsun ölkədə! Bunun çıxdığı yerə qədər bunu rədd istəyir. Bir dolu presələr gəlməli. Almanca da dedik de. Rezil yaramaz! Ülkeni rezil güne koydun! Çekenleri kabana İlham Əliyev! Burada Alman polisi var, Alman polisi! Çav! Çav, çav abi! İlham Əliyev, Allah sənin səsini batırsın, səsimiz batdı. Səsimiz problem deyil. Əsas odur ki, istədiyimizə çatdıq. Hələ gözlüyü, hələ çatmamışıq istədiyimizə. Hələ yəni ki, girini tapdıq, 4 yeri çıxışı var idi, Samir. Axı, haradan girdiyini tapdıq. Əliyev diktator. Əliyev diktator. Familiya diktator. Familiya diktator. Familiya diktator. Prezident Əliyev, familiya diktator. Frau vice-prezident. Sürüm sənin mənliyi və. Nədir? Yadı. Nədir var kəsdən də. Ay. Sən turunu nə fikir edirsən? Ya, kəsdən var da. Onsuz da hamı düzü bilir də nədir? Hamı bilir ki İlham Əliyev kimdir. Nəyim əsəbləşirəm də Azər. İlham Əliyev biləcək kimdir? Əliyev diktator. Hamımız deyir, Əliyev deyir, 5 dəfə hamımız birdən dayandı. 5 dəfə. Yox, etdəki saydı. Mən 5 dəfə deyəcəm, İlham Süz yazı diktator. Hədə, elə yaxşıdır, elə. 5 dəfə. Davay. İlham! Diktator! İlham! Diktator! İlham! Diktator! İlham! Diktator! İlham! Diktator! Şöyə bas. Yəni, bu da insanların bura gəlməsi, yəni siz bilmirsiniz, yəni burada Almanya'da həddən artıq çox Azərbaycanlı var. Hamısı onun ucubatından qaçıb gəlib, tək Azərbaycandan Almanya'ya gəlmirlər. Başqa Avropa dövlətləridir, Rusiyadır, Amerikadır, hamı qaçıb çıxıb gedir bunun ucubatından. Biz əslində bir olub onu öz vətənimizi tərk etməyə məcbur etməliyik, bütün etdiyi cinayətlərə görə cavab verməyə məcbur etməliyik. Zamin Məmmədov, həqiqətən çıx da burdan da, xayiş edirəm. Fikir vermə də. Hə, mən kim? Bə, uşaqlar, Qarabağ azaddır. Bəy. Hə, Frey Haq deyərsiniz də, mən Qarabağ işqəm, Frey Haq. Azə. 5 dəfə Qarabağ çıxdım, Frey Haq yazsın. Yox, yox, Qarabağ. Qarabağ məsələsindir burada. Elə Qarabağ azadan da Əliyev, də kimdir ki? Elə Qaliyev Qarabağ azadan Əliyev, də kimdir ki? Mən satmışam Qarabağı. Əliyev satmışam. Ucuzluq da ucuzluq qardaş, ucuzluq qumarda. Ucuzmuyub, satıb Qarabağı. Ucuzmaq başqa şeydir, satmaq başqa şeydir. Yox, abi, Paşinlərlə görüşdü bəylər. Qarabağı da tələb eləmək lazımdır. Azər. Siyasi məhbuslar Frey Haq.
Yox, bir dənə cümlə deyək. Almanca. Bütün siyasi Azərbaycan. Yox, Freiheit, alles politika budur. Ya diktator sözü Almancada da yani eyni söz məna verir, diktator. Siz deyin. Ya. Mən deyim söz deyim Freiheit. Yox deyim. Başladı. Biz də səbir edək. Sən oyuna başlar. Birazdan qoşularsan. Çıxanda da bir dənə şey deyək. Aksiyamızı keçirdən. Keçək. Biz diktator deyək, o bizə baxırdı. Eşidirdi, səsləri eşidirdi. Baxırdı. Əlbəttə eşidirdi. Hamımız bəkdən boğazımız qırıldı onu çağırmaqdan. Şərəf olsaydı. Azərbaycan polisi bax utan. Bax utan, yaxın, bax bu da polisdə. Bax biz gəlmişik qanımızı qanımızdan deyil, canı canımızdan deyil. Yəni bir millətdən deyil, o bu dövlətin də vətəndaşı deyilik. Amma görümüzə nə qədər hörmətlidir. Demokratiya hörmət edirlər. Ya, bəli. Amma əli utan yerə gir. Demokratiyanı atırsan ayağının altına tapdalayırsan. Vilayət Eyvazı utan yerə gir, yerə gir. Hamımızın boynunu yerə soxum hamımızın. Hansı ki o demokratiyanı qorumayanlar var ha. Parkda qızla oğlanı tutub cərimə yazmaqla döyülə 20 manat sevgililəri. Şərəf. Yox, MSK-nın qabağında qadınların vurub əllərini sındırmaq deyil. Rəbiyə, Vəfa. Onlara pul ver. Aynur Elgünəş, Xəcə İsmaili zor tətbiq elirdi. Sürüyürdü. İlham Əliyev nə tər şərəfsizdirsə, polisində elə şərəfsiz öyrədir, müəllimində elə şərəfsiz öyrədir. Hər bir vətəndaşlı şərəfsiz məcbur edir şərəfsiz olmağa. İlhamın qoçuları burada heç nə eləyə bilməz, çünki burada polis təhlükəsizliyi qoruyur. Burada ümumiyyətlə heç bir şey eləyə bilməz İlham Əliyev. Heç bir şey eləyə bilməz. Heç bir şey. Yəni dostlar görürsüz. 15 dəqiqədən sonra artıq konfrans başlayacaq. Sən İlham Əliyev de, biz də diktator. Elə sağ sən İlham Əliyev. İlham Əliyev biz də deyib diktator. Okay. 6 dəfə. 6 dəfə. İlham Əliyev! Diktator! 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 Söz bəsdir inşallah. Ha, diktator alman dilindədir. Narahat olma bəy. Yəni İlham Əliyev də tanıyırlar. Azə, bu nə bax? Hələlik. Okey. Mən qara baxışıram, sonra Freiheit gəlir. Freiheit. Freiheit. Baxam ona, baxam ona. Yazı getirdim. Alman yazısı, ona baxam. Azadlıq yoxdur, Freiheit. Yox, Telefonda bir nəmur gəlmələr. Reyhal çıxar. Neysə, orada kim yanıb sesçi barəsində deyə qışqırın. Sesçi barəsində, sesçi barəsində sabah olacaq. Sabah bayaq da qeydlədiyim cümlə Nürnbergdə qismət olar. Yayın bağlama. Sabah saat. Yayın bağlamıram. Almanya Münhen şəhəridir, Münhen. Almanya Bayern Nürnbergdə. Bayern diktator. Azad seçki tələb edirik. Əliyev. Azad seçki tələb edirik. Qarabağın azadlığı. Azad seçkilərdən keçmiş parlamentlə olacaq. Azad seçki! Azad seçki! Azad seçki! Azad seçki! Azad seçki! Azad seçki!
yəqin ki, İlham Əliyev bizi bu qədər də gözləmir. Gözləmirdi ki, yəni belə bir adam elə bildi ki, otelin qabağında Ata Abdullah bizi polisə şikayət eləyəcək. Biz qorxub qaçacağıq. Biz qorxub qaçacağıq da. Yox, qaçdıq o yoxdur. O qaçır, biz qovalayırıq. Bax belə olacaq. Bəli. Poli bir dənə WhatsApp-a bax. Yəni, bəli, sabah Azərbaycanda inşallah miting olmalıdır. Orada hamımızı səsləyirəm ki, bir nəfər kimi gedəsiniz. Biz də Nurenberg-ə gələcəyik. İnşallah biz də Nurenberg-ə gedəcəyik, yəni biz də burada bəkərdə yanmırıq. Gücümüz çatdığı qədər. Azərbaycana dəstək olmaq lazımdır. Azərbaycanın həqiqi parlament seçkilər, yəni parlamentdə həqiqi millət vəkilləri oturmalıdır. Yəni, saxta yox. Samir Qarabağı biz Azərbaycan ilan. Okay. Qarabağ biz Azərbaycan ilan. Mən Qarabağ. Yo yo. Qarabağ biz Azərbaycan. Biz səbət demək lazımdır. Yo yo yo. Qarabağı bir nəfərdir. Yo, Qarabağ is Azərbaycan land. Qarabağ is Azərbaycan land. Qarabağ is Azərbaycan land. Qarabağ is Azərbaycan land. Elçin Əhmədov. Yəni canlı yayımda xeyli adam var. Yoxsa heç kimə ürək sözü falan demə. Lazım. Yəni onu demirəm də yəni. Ürək sözü biz burada ürək sözümüzü deyirik. Deyirik, yəni bunlar təsir edir burada, bəzi trollara təsir edir. Onun böyünə deyirik biz ürək sözlərimizi. Ona ehtiyacı da troll şeydir. Bəli. İlham diktator, bəli. Dostlar, paylaşım eləyin. Xahiş edirəm, maksimum paylaşım. İlham Əliyevin sonu gəlib. Heç kim qorxmasın, heç kim heç nə çəkilməsin. Biz bir olsaq, heç kim... Bugünkü gündə bir olub ölkəmizi yəni, azad eləmək lazımdır. Yəni, biz istəmirik ki, gələk Avropada, bunların içində yaşayaq. Siz ölkəmizdə yaşamaq. Qardaş, bunlar səsif qaxtarlar. Deyirlər ki, orada Əliyev Paşinyanla görüşəcək. Biz də ki, Paşinyan maliyyələşdirilmiş bir hissəsiyik. Çək, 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 çək! Əliyev diktator! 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 Lənət olsun sənə də sənin prezidentinə də. Əliyev family diktator! Allah sənə də lənət eləsin, sənin prezidentinə də lənət. Nə təsdirir? Azərbaycan mühafizə xidmətindəndir, mühafizə xidməti. Diktator Əliyev. Orada çəkib burada ailə. Onsuz da itirəcək heç nəyimiz yoxdur bizim. Ailə üzvlərini incitməyə, hə? Ağır olsun sizə, Azərbaycan hökuməti, ağır olsun hamımıza. Azərbaycan... Biz qorxayız bura gəlmək. Ya, Əliyev diktator. Əliyev family diktator. Family. Family diktator. Bizi çəkildi ki, orada desin ki, orada çəkildi. Boyun, sosum. Səsim, Əliyev, orada... Çox kimi prezidentin mühafizə xidmətindəndir kimsən. Bizi çəki göstərir. Kül sənin başına. Sənin başına kül. Biz qorxan olsaydı bura niyə gəlirdik ki? Azər, səhərsi gün siz bir təsəvvürünüzü az səviyyədən adı altında bıraxacaqlar. Bizim əsaslı tələbimiz odur ki, İlham Əliyev deyirdi ki, mən hər bir gənci dinləməyə hazıram. Burada gənc də var. Yaşlı da var, hər bir vətənin övladı var. Gəl, dərdimi dinlə də. Mən sənə görə niyə gəl Avropanın düzlərində məşə eləməliyəm? Free Afghan muhtarlı 5 dənə. Yox, 5 dənə. Mənə qulaq, Azə. Azə. Rusiya, na, ruskaya.
what is your purpose? Why you demonstrate here? Yeah. Is the president from Azerbaijan? Yeah, yeah, yeah. What is the name of president? Family dictator. Family dictator. What is the name of the Azerbaijan? İlham Aliyev. İlham Aliyev. İlham Aliyev. Okay, and yeah. What is the problem he does in your country? Family dictator İlham Aliyev. Family dictator. Problem. He's fighting against Syria? Yeah. Yeah. Okay, what is the problem? Why problem you, why was you want when you want democracy Azerbaijan, yeah. Polisay, you like, and yeah, so repression, electroshock, shock, and here. Okay, violence. Yeah, yeah. And, you have no free speech. No pride, no free. The journalist. What do you think is the problem? Is it the president, the dictator, yeah, this or is yeah. It, other influence? İşildiğim fazla president, son president. So corruption. Frau Vizepräsident. Alles dictation. Alles. Okay. Yeah. Okay. And he is now here. Yeah. Talking with the. Does he have a relation to Russia, to Turkey? Are there allies or are they cooperating with Russia? Who is the enemy of Azerbaijan, for example? Do you know this? Man, the end. What do you think is Deutsch? Freyafka muhtarı! Freyafka muhtarı! Freyafka muhtarı! Freyafka muhtarı! Freyafka muhtarı! Aliyev! Akka muhtarı azadır Aliyev! Bütün siyasi mevbuslar azadır Aliyev! Okay. Talib Ağırzadır azadır Aliyev! Freyhat Talib Ağırzadı! Yedin tak dize demonstration gemak in Azerbaycan tarım. What do you think is the solution? You need to democracy in your country or autocracy? Bayrağı hükmən tut, Azər. Bayrağı hükmən tut. Bayrağı bayrağ edən üstündəki qan. Wie viele Einwohner habt ihr? In Azerbaijan? Biz bayrağımızı çox hörmət edirik, narahat olmayın. And you have oğlan çəkmə, yəni xəyalı çək, xəyal oğlumuzun çəkmə. Maraqlananlar da var Azərbaycan barəsində. Bizim burada protest edəməyimizin hər yanı tanıdırıq, hər yanı tanıtmaq lazımdır ki, İlham Əliyev kimdir? Hər yanı onu tanıtmaq lazımdır. Münhendir. Burada təhlükəsizlik konfransıdır. İlham Əliyev də bura gəlib. Ya bəli, İlham Əliyev diktatordur, əlbəttə diktatordur. Azər, dostumuz gəldi. Azər, sağa baxın, dostumuz gəldi. Sağa baxın, dostumuz gəldi. Ara. Necə gəldik? Azər, bayaqçı dostumuz. Do you have a police system? Yeah. Or a democratic kind of democratic. Do you have a parliament? Another in Baku, you have in Baku. In Baku, Azerbaijan. Is there a parliament? No. Is there opposition? It's autocratic. No democracy. No voting? No voting. No democracy. Azerbaijan. Journalist. Kriegs. Minimum 10 journalists. Paylaşım olacak Nurlan barədə. Göreceğiz. Aktivist protesto. 5 minutes. Alif. Sir. Fertig, polisiya, prokurorluq, krik. But why is Azerbaijan doing this? Many money, oil, gel. And do they make cooperation with other countries, with Russia? No. Because why is the dictator here in Munich? I don't understand. Why is he talking with Steinmeier, who is the German president? Coming here. Azer. We wait. Azer. Okay. Azer. You have seen him? You have seen the president? We have seen him. You have talked to him? It should better to make a dialogue when he is here. He's not going here for interview. Yeah. President Peace since 2003. Oh my God! So he's 17 years. Yeah, but we have also, you know, the Chancellor of Germany. What is the name of the Chancellor of Germany? Yaxşı bəy. What is not our president? Burada vəziyyət budur ki, indi polislər biraz çoxaldı. Yəni heç bir problem yoxdur. Yəni bu gün nə qədər gözləmir. Biz aramızda bu gün nə qədər qaçdı, qovdu, oynamış bunu. Axırı tutmuş. Ya bir otelin 4 girişi var. Axır tapdıq ki, hardan girəcək? Hələ mən qaldığı otel. Mən deyirəm ki, Şakir bəy, Azər bəy. Deyirəm ki, biz onlar çıxıb o tərəfdən. Orda heç mənasızdır. Relations and so
So there is a parliament, there is a congress, but the media and the so 76% voted for him, so there must be people. What is your wish for the when I would be the president, what would you say to me? Peace, what do you want? Ich wohne in Deutschland ein Jahr. Ich habe kein Englisch. Dostlar, xahişləm, çoxlu paylaşın ki, görsünlər, yəni, xalq görsün ki, ayrılmaq vaxtıdır. Fərqi yoxdur, İlham Əliyev Azərbaycanın deyil, Azərbaycandan çıxıb onu hər yerdə sıxışdırmaq lazımdır. Hər yerdə səsimizi ucatmaq lazımdır. Deyir ki, üç... İlham Əliyev! İlham Əliyev! İlham Əliyev! İlham Əliyev! İlham Əliyev! Azərbaycan, Azərbaycan, Armeniya, hat jetzt problem. Problem Nagorno Karabakh. Ich will jetzt normal diese normal freedom. Ama problem var. Azerbaycan, Armenia ve Nagorno Karabakh problem. Okay. Are you friends with Armenia, with Russia, with Turkey? You are friends? İnandım sənə. Sevda Smailova, uşaqların boğazları ağrıtır artıq, qışqırmaqdan. Xəyal, xəyal, yandıraqı doldurdu. Activist, you have the goal, you have to speak with them. This is a good conference. You can go there, you can get a patch when you talk to them. So, this is Germany, you have freedom of speech. Mənə qulaqsın, 15 dəqiqə sonra. Buradan qadının qabağında dayanan polis əməkdaşı. But when you're radical, when you're aggressive, polislərini dinləyin. No one wants to talk to you. Bunu deyir. Seçkin aydın. Ne? Seçkin. Val. Ha, bir dəqiqə. O qadının yanında var. Əkşi, gözünün qabağında deyir. Hə, nə ha? Kişiyindim sənə. Kişini biraz yaxınlaşdır. Bayaq bizə problem yaradan o idi. Biraz yaxınlaşdı, sonra da təzdən qaytar gəlir. O kişi bizə problem yaradırdı bayaq. Deyirdi ki, şey olmaz. Nə bilim, bayaqdan biz burada aksiya edirik, amma heç kimi heç bir problem yaradır. Otelin qabağında biz məcburən bu dedik ki, gedməlisiniz. Yoxsa cərimə olunacaqsınız, nə bilim, tutula bilərsiniz. Biz də məcbur şəkildə getdik. Yoxsa biz oteli qabağından da çəkən deyildik ondan. Biz Azərbaycanlı şahıq. Bu yanı çək. Aha, bax o telefondakı çevir. Getdi. Çəkdim, yaxından da göstərdim Azərbaycanlı. Burayı indir, burayı indir. Deməli dostlar, o nəsibiyyət oldu. Polis əməkdaşı, çünki kartışımı gördüm mən onunla. Çox da ciddi fikirir mən. Hətti dedi ki, çevir. Deməli, burada protesto olmaz. Halbuki biz oteldən kənarda dayanmışdıq, yol var idi bizim aramızda. Hətta otelin o biri hissəsində idik biz, yolun o biri tərəfində. Cərmələr falan filan. O bizə problem yaradan o polis əməkdaşı idi. O polis əməkdaşı. İndi telefonla kimin nəsə danışır. Good. A lot of money. Viele in Azerbaycan hat Neft. Was Neft? Ya yumurta alıb atmaq mənası yoxdur. Yəni biz onun düşdüyü yerə yaxınlaşa bilmirdik. Bir siqaret doldu. Bu oğlanla nə danışdınız? Bayrağı tut. Ha, deməli dostlar, biraz səsim batıb, üzr istəyirəm. Bax, diktator burdadır. Bu oteldə Paşinyanla görüşür. Haradasa təqribən görüş bir saat baş, yarım saat sonra bu görüş bitir. Buradayıq, bugün bütün günü bu diktatoru qovmuşuq, o qaçıb, biz qovalamışıq, nəhayət ki, gəldik burada, iclasını keçirəcəyi oteldə, qaldığı oteldə o polis əməkdaşı kimi vardı, mən sizə göstərdim, o polis əməkdaşı problem yaradırdı. Biz də provokasiyaya getmədik qətiyyən. Burada amma sözümüzü necə lazımdır? Əliyevə deyirik. Əliyev vice prezident indi maşındaydı. Hamısı buradaydı. Yəni necə lazımdır? Deyirik, indi gözləyirik. Çıxsın. Yenə də onun qabırğasına döşəyək necə lazımdır sözümüzü ona deyək. Nəyi var? Bugün bütün günü qovalamışıq. Azərbaycandakı dostlarımız
fədakarlıq eləyib, biz burada boş otura bilməzdik. Kim uzaqda kim gəlibsə də Allah canını sağ eləsin, gəlməyənlərə də təşəkkür. Əsas odur ki, biz burada indi 5 nəfər, 10 nəfər, 1 nəfər, əsas odur ki, bugün Azərbaycandakı fədakar insanların azadlıq səsini biz bugün burada hayqıraraq İlham Əliyevin sifətinə çırpdıq. Əsas da lazım olan bizə bu idi. Bunu da inanıram ki, nisbi olaraq bacardıq. Yəni əlimizdən gələni biz elədik. Üzr istəyirəm. Bəlkə də Əliyevi belə bir biabr eləyən olmamışdı. Özdə burada bayaqda mən baxıb fikir verirəm, bəlkə siz də fikir verdiniz. Medialar da bizi çəkirdi, arxadan da media bizi çəkirdi. Bax, bu adam bizə problem yaradırdı. Baxın, baxın, baxın. Qadının yanında qrajdanski formada dayanan adam, sivil polis. O problem yaradı. Bir çox medialarda anbağın biz Əliyev də özü də eşidirdi. Biz diktator çağıranda o medialar bizi çəkirdi. Yəni buradayıq. Nə qədər ki ölkəmizin fədakar insanları ölkədə mübarizə aparır, biz də burada İlham Əliyevə gün verib işıq verməyəcəyik. Yəni bu ölkə hamımız birlikdə çalışmalıyıq ki, bu ölkə həqiqətən demokratik ölkə olsun. Bəli, biz baxın burada Almaniya polisində Azərbaycan polisi də belə olmalıdır. Azərbaycan polisi də bu belə olmalıdır və Azərbaycan polisi də vəhşi olmamalıdır. Azərbaycan polisi qadını sürməməlidir. Azərbaycan polisi qadını zorlamamalıdır. Azərbaycan polisi insan olmalıdır, insan. İnsan olmalıdır Azərbaycan polisi. Biz bunu istəyirik İlham Əliyevdən. Biz saxta seçki istəmirik, biz normal seçki istəyirik. Bizim Azərbaycanda fədakar, mübariz insanlarımız, deputatlığa namizədlərimiz, Rəbiyə, Mehman, Azər Qasımlı, Xalid Bağırov, Yadigar Sadıqlı, adını çəkmədiyim onlarla adamlar. Onların halal haqları onlara qaytarılmalıdır. Biz bunu istəyirik. Biz parlamentdə həqiqətən, bizim parlamentdə yaltağızm daha olmasın. Bizim parlamentdə həqiqətən xalqın seçdiyi insanlar olsun. Yapçıdır mı? Olsun. Əgər xalq seçirsə, qoy olsun. Amma biz görürük ki, yapçıları qovurlar. Bizim istədiyimiz İlham Əliyevdən budur. Hər zaman məkanından asılı olmayaraq biz bunu ondan tələb eləyəcəyik. Sivil yolla istədiyimiz də sivil yolla tələb eləyirik. Baxmayaraq ki, bugün o öz, yəni bir dövlət başçısına yaraşmaz ki, Ata Abdullayev səviyyəsində bir adamı, adam onu müşahidə eləsin. Ondan bizi provokasiya çəkirdi, amma İlham Əliyev çox biabırçı görsənirsən. Biz elə provokasiyalara həyatı boyu getməyəcəyik. Getmədikdə... Sən necə prezidentsən ki, Avropada gəlib... Avropaya gəlirsən, bir də çox üzr istəyirəm, başda Talib Ağırzadə Əfqan Muxtarlı olmaqla bütün siyasi məhbusların azadlığını istəyirik. Bunlar azadlığa çıxan günə qədər azadlığı üçün. Çünki onlar bizim azadlığımız üçün bugün həbsxanadadır. Əliyevə sərf eləmir, onların azadlığı. Bizim azadlığımız üçün Əliyev onları bıraxmalıdır. Başqa variant yoxdur. Saxta islahat imici yaratmamalıdır. Həqiqi islahat imici olmalıdır. Həqiqətən islahat olmalıdır. Azərbaycan xalqının istədiyi budur. Demirdi gəncləri dinləyəcək. Biz də gəlmişik, baxın. Dinləsin, ona sübut edir ki, onun aldığı nəfəs belə yalandır. Gəlsin, dinləsin məni. Gəlsin. Bəli. Mən nəyə görə Avropanın küçələrində, mənim kimi minlərlə, 10 minlərlə adam Avropanın küçələrində biz... Bəli, biz burada nə edirik ki? Biz burada niyə olmayıq? Biz maksimum burada Avropaya, Almaniyaya, Berlinə, Münhenə oxumaq üçün gəlməliyik. Universitet oxumaq üçün gəlməliyik. Nə bilim, gəzmək üçün gəlməliyik. Niyə Gürcüstan vətəndaşları vizasız gedir, biz gedə bilmirik? Bizim tələblərimiz budur. Tam konstitusion, qanuni tələblərdir. Və sonacan da bundan vazgeçmək yoxdur. İstədiyimiz nədir? Demokratik Azərbaycan, siyasi məhbusları azadlıq. Siyasi məhbuslarsız Azərbaycan. Bəli. Saxta seçkilərsiz Azərbaycan. Azərbaycan, rüşvətsiz. Bəli, korrupsiyasız Azərbaycan. Hamısı uca boğaza yığılıb. Azad media. Və qərbdə, qərbdə, Almaniyada, Merkeldə, Macron, Trump, obrisi o İngiltərə, hər kəs anlamalıdır ki, bu adam ikinci Bəşər Əsəddir bu adam. İkinci Bəşər Əsəddir. Və bunun qarşısı indən alınmalıdır. İndən alınmalıdır ki, burada bizim ölkəmiz Suriyaya dönməz. Bəli, bizim ölkəmiz Suriyaya dönməməsi üçün indidən qərb bunun qarşısını almalıdır. Biz bunu istəyirik. Nə olursa olsun, kimi həbs edirsiniz, kimi tutursunuz, gedin,
Gedin tutun. Vətən sağ olsun. Bizim bizə yana, lazım olan budur. Bizim başqa istəyimiz yoxdur. Bizim istədiyimiz demokratik dövlət. Yəni normal yaşayışdır ki, bugünkü gündə o seçkilərə qayıdım, o müəllimlərə səsləndim. Hansı ki günə salam budur. Aysa yox, hər bir insanın daxilində vicdan olur Azər. Yəni insan vicdanla hərəkət etməlidir. Yəni onlar fikirləşsinlər ki, yəni onlar orada verilən o qəpik quruş pula görə bizim kimi cavanların, o balaca körpə uşaqların gələcəyinin hamısını korladı. Bəli. Yəni Azərbaycan müəllimi, sən həqiqətən bir şərəfli peşənin sahibisən. Bu gün İlham Əliyev və onun hakimiyyəti Mərkəzi Seçki Komissiyası səni, daha doğrusu Mərkəzi Seçki Komissiyası yox, İlham Əliyev hakimiyyəti və onun regionlarda nümayəndələri, icra hakimiyyətlər bu gün səni çox biabırçı bir vəziyyətə salır. Bax sosial mediaya. Bu gün saxtakar müəllimlərin badına bütün müəllimlər təhqir olunur, alçaldılır. Biz bunu istəmirik. Biz bunu istəmirik. Çünki bizim müəllimlərimiz, bizim də şərəfli müəllimlərimiz olub. Bu seçki saxtakarlığında iştirak eləməyən müəllimlərimiz olub. Azərbaycan müəllimi buna baxmalıdır. Və mən keçən gündə dedim, Azərbaycan müəllimləri, Azərbaycanın təmiz vicdanlı müəllimləri çıxıb, bax bu İlham Əliyevə, o Mərkəzi Seçki Komissiyasına, Təhsil Nazirliyinə bu saxtakarlar haqqında müraciət eləməlidir. Bu saxtakarlar həbs olunmalıdır. Həbs olunmalıdır, başqa variantı yoxdur bunun. Və zorakılıq eləyənlər, baxın 76-cı dairədə iki xanıma, 4 nəfərə qarşı jurnalistlə daxil olmaqla biabırçı bir zorakılıq olub. Azərbaycan birinci olub. Birinci İlham Əliyevin özünü həbs etmək lazımdır. Yəni gördünüz nə qədər maşınlar gəldi bura? 20-30 dövlət başçısı gəldi. Bəli, polis şiddətinə son. Kortejlə gələn yox idi. Onun 10-a yaxın maşınla gəlmişdi. Yaponiya kimi dövlət 3 maşınla gəlmiş və başqa dövlətə 3. Ay yox, 10 maşınla gəl cəhənnəmə gəlsin. Ölkə demokratiya olsun, ölkə. Hamısı bizim pulumuz. Qardaş, ölkə demokratiya olandan sonra hər şey xalq nəzarət edəcək. Parlament normal parlament olandan sonra prezidentin daha doğrusu yeni Azərbaycan partiyası hakimiyyətdə olan partiyanın hərəkətlərinə nəzarət edəcək. Parlamentdə əgər xalq olarsa. Sən parlamentə xalqı buraxmırsan. Parlament başdan ayağa bu ilə fokus oldu. Konkret fokus oldu. Fokusun məzəri boyu bura. Fokuslar görmədin. Güya bizə təşəkkür edir. Məmədanlardan şey çıxartdılar. Bülüten çıxartdılar. Otaqlarında bülüten gizlətdilər. Otağa girib bülüten atırlar. Daha çıxarmadı hoqqala qalmayım. Yaşlı-yaşlı adamlar. Dostlar, paylaşım eləyin. Tanmırlar hələ. Molladır ki, adım molla qoyub. Paylaşım eləyin. Biz buradayıq, gözləyirik. Gözləyirik İlham Əliyevi. Gəlsin. Çıxanda da ürək sözlərimizi ona deyək, necə lazımdır. Amma lütfən paylaşım eləyin. Lütfən paylaşım. Qapıdan çıxacaq. Oradan görməyəsən sən onun çıxmağını. Mən İlham Əliyevi görəcək gözümlə. Yaxşı, buradan şu... Mən yox, arxamda dayanam. Onun nəfəsini hiss edin. Bravo gördün nətər dedi ki, cədi. Dedi, onun kortejidir gələ. O boyda kortej yoxdur da başqa. Heç kimdə o boyda kortej yox idi. Kortej deyildi. Əlbət toy gətir, gəlin gətirirlər. Bayraq ana. Ölkədə bir dənə dur. Yeri yoxdur. Yox, niyə ki? Media çəkir. Hanı çəkir? Medialar hamısı eşidir, bu çəkilmək. Boğazımız getdi, yaxı, qoy bəzi səhət eləyət. Hə, boğazımız gedib, cihindarda görünə olurlar. Yox, heç çıxanda şeyləyətdir, sərbətdə gözəl polisdir, ya. Bizim polislərimiz belə olsun, nə gözəl olar. Bilsin, ya. Aynı bir şey. Bilsin? Ya. Deutsche Polizei sehr gut. Ja, sehr gut. In Aserbaidschan wollen diese machen in diese Minute. Gestern ja. Deutsche Aserbaidschan noch hat so haben basmış var səhər. Bunu da şəkil çəkim. Ya oğlu gələn deyil Azər. Gələr. Niyə gəlmir? Qışqırmaqdan Emilcə boğazımız yırtılıb. Bez səbirlə yenə qışqıracaq. Sorry. Entschuldigung, einminütze bitte. Ich foto. Kein Foto. Okay. Ja, nein. Dedim çəkmə. Sən necə özünə şeylər çağır. Dedim çəkmə də sənə də ana. Səbirli ol. Yarım, nədir ki il yarım. Axşamı gözləyin ki, deyəcəklər ki, xainlər tələbdir. Mirfa deyir, Mirfa. Ha, Mirşahin oradan çıxıb deyəcək ki, baxarsınız. 7-8 nəfər. Yox, TV harda? Gəlib gəlməyə. İttiham eləyə bilərlər ki, dostlar. Bax bunu dəqiqliklə bir dənə diqqət eləyək.
Çünki biz bayaqdan bunu danışırıq. Bizi iddiam edə bilərlər ki, ay Paşinyanla görüşür falan, gediblər ora, erməni xüsusi xidmət orqanları. Baxın, Qarabağın azadlığı, Qarabağın azadlığı, bunu hər kəs artıq qəbullənməlidir ki, o ölkədə bu sistemlə Qarabağın azadlığı mümkün deyil. Bu sistemlə ümumiyyətlə mümkün deyil. Qarabağın azadlığı normal parlamentar ölkədən keçir, normal ordu, korrupsiyasız ordudan keçir, zorakılıq olmayan ordudan keçir Qarabağın azadlığı. İndi isə biz tamam tərsini görürük. Ona görə bu görüş mənasız bir şeydir. İlham Əliyev indi bir saat orada 40 dəqiqə Paşinyanla gülləyəcək, bir iki dənə suala cavab verəcək, ha, bir şey. Çıxdılar, getdilər. Bu qədər sadədir məsələ. Yəni, Nasib bəy, yəni sənin qəlbin bu cürdür yəqin ki. Onsuz da rəsmən bəyan edib ki, yəni o torpaq sizə verilən deyil. O verilən deyil. Yəni gəlib boş-boş burada danışmaq. Amma Əliyev də fərqli olaraq Paşinyan öz ölkəsində nə edib? Normal seçki keçirdi. Beynəlxalq reytinglərdə Ermənistan irəliyir. Jurnalist həbsdə yoxdur. Orada küçədə etiraza çıxanda polis qadını sürümür. Orada polis qadın jurnalistləri, bizdə Sevinc Vaqif qızı, Aynur Elgünəş, Xəcə İsmailin başına gətirilənlər. Oyunlar Paşinyan hakimiyyəti dövründə Ermənistanda gətirilmir. Azərbaycanda belə qışqır-bağır olsaydı, etiraz olsaydı, çoxdandan yəqin ki, aparıb Lökbatan dairəsində və yaxud da ki, haradasa papazda, aparıb orada belə deyək də azdırardılar. Bir dənə şuarlar səsləndirək. Yox, səsləndirək, birazdan səsləndirək. Özünüzə gəlin. Arxaya baxın, ha, o vicdanı kəmik At Abdullayı fırlana bilər. Amma qorxusundan burada fırlana bilmək. Girişi oradır. Bu binada laqqırtı vuracaqlar İlham Əliyev. Buradan gedənə kimi qovacaqdı onu. Səbir, yaxşı məsləhət verin. Bir də gəlmə Almanya. Bir də gəlmə. Gəlmə Almanya. Səfər yadımızdan çıxmışdı həqiqətən. Sən yumurta ilə. Yumurta gözdür bu səfər. Yumurta gözü, yumurta ilə, pomidorla. Səni yumurta pomidor edəcək. O çığırtma da bir şey. Ha. Çığırtma. Çığırtacaq səni bu dəfə. 100% çığırtacaq. Bunlar elə zənnədir ki, Əliyevlər. Hələ bir ki, Azərbaycan tək bunlara məxsusdur. Bunlara məxsus da. Günün bu günləri hələdir. Sən Azərbaycanın var. Çox təəssüf olsun. Mənim Azərbaycanım şəxsən yoxdur. Çox təəssüf olsun ki. İşğal altındadır. Təkcə 20% yox ha. 80% də o 100%lik işğal altında. Sadəcə iki eyni qandan gələn biraz fərqli qüvvələrin. Biri ermənilərin, Ermənistan hakimiyyətinin. Bir də Əliyev Paşayevlərin. Münasib, həqiqətən sən zay düşüncəli insansın. Sənə də işin gücün yoxdur. Nə gəldi? Nə gəldi, nə var? Dəki, özünüzü reklam edirsiniz. 15 dəqiqə çıxın. Nə gəlsən də özü reklam edə də. Gəl, günlərin çatır, gəlsən də etiraz edə. Biz reklam edə bilirik, biz etiraz edirik. O qapıda diqqətiniz olsun. Kimi sizsə, qardaş? Özdə işıq yanır, bizi görə bilədik. Ver mənə kimdə alsın. Ver mənə kimdə. Aç ağzını. Osta maşın gəlib yanacaq. Hmm. Şakir bəy, sizə. İnsan var. Əliyev şimdi kofi aparırlar. Ermənin maliyyələşdirdiyi qardaş. Bir dənə suyu 7 nəfər üçün. Ermənimiz maliyyələşdir, ha, yaxşı. Kod, kod.
Hallo. Sprechen Sie Deutsch? Wissen. Ja, im Bau. Ja, im Bau.